kentler, kurallar. Biz artık növbətlərdən burada görüşmesinden, bir daha görüşmemizin məqsədi biraz fərqli. Günün genç haberimizler artık Quba'da kitab qulu ahiyyası həyata keçirdi. Bu kitab qulu ahiyyası çerçivəsində biz Quba'ya müəyyən müasir ədəbiyyat, eyni zamanda klasik ədəbiyyat kitablarına daha az gələn, daha az satılan kitablar gətirmişik. Və bu kitablar siz əldə edərək oxuya bilərsiniz, o kitablar haqqında məlumatları öyrənə bilərsiniz. Xatırladım ki, bu layihə fərqli layihə əsasında həyata keçirildi. Vüsal Sultanov layihə rəhbəridir, hal-hazırda özü burada iştirak edə bilir. Layihənin həyata keçirilməsində maliyyə dəstəyin Azərbaycan Prezidenti yanında Gənclər Fondu ayırıb və çox yaxşı bir layihə olduğuna görə, uğurlu bir layihə olduğuna görə bəyəndim və buna müəyyən vəsait ayrılıb ki, bu layihə həyata keçirilsin. Dünya ədəbiyyatı, eyni zamanda Azərbaycan ədəbiyyatı seçmələri çox sevilən ədəbiyyat hal-hazırda Quba kitab qulluğuna gətirilir. Bu kitablar siz əldə edərsiniz Quba yurdun orisindən, orada Quba kitab qulluğunun kitabxanasını əldə edib oxuya bilərsiniz, istifadə edə bilərsiniz. Kitabları əldə etmək çox sadədir, heç bir ödəniş etmədən, hansısa bir məbləğ ödəmədən, sadəcə şəxsiyyət vəsiqəsini təqdim etmək, siz kitabı götürürsünüz, oxuyursunuz. Oxuyub bitirdikdən sonra isə alternativ onun əvəzində başqa bir kitab götürə bilərsiniz, yaxud da şəxsiyyət vəsiqəsi geri götürürsünüz, bu qədər. Yəni bu qədər sadə üsulundan siz 10 manat, 12 manat, 20 manat, 25 manat dəyərində olan kitablarda rahat şəkildə əldə edə bilərsiniz, oxuya bilərsiniz. Bu layihənin həyata keçirilməsində bizə ən yaxından kömək göstərən, əlbəttə ki, Quba Mərkəzi Kitabxana Sisteminin, Quba Kitabxana Sisteminin kitabxana sistemində eyni zamanda onun rəhbəri Samettin Məmmidi özü də buradadır. Bir də mən Quba Gənclər adına Samettin Məmmidi özünün minnətdarlığımı edirəm və istəyirəm ki, bu layihə ilə bağlı, bu tədbirlərlə bağlı Samettin Məmmidi sözünü bildirsin. Layihə çərçivəsində kitab sərgilərinin nümayiş olunması, kitab müzakirələrinin keçirilməsi həmin nümayəndəli ərazisində yaşayan əhalinin o cümlədən digər o bayaq adları çıxarılmış yeni güləsi qəsəbəsində Aleksevka inzibati ərazi dairəsində yaşayan əhalinin istər gənclərin, istər ziyalıların, istər ahılların hər birinin çox böyük maraq dairəsində səbəb olmuşdur. Mən sizin məlumat üçün nəzərinizə çatdırıb ki, orada həm deməli Quba kitab qrupunun kitabları sərgilənmiş, həmin kitablar deməli oxucu auditoriyası tərəfindən, giriş oxucu auditoriyası tərəfindən yüksək qiymətləndirilmişdir və həmin oxucular, kənddə yaşayan gənclər, ziyalılar, ahlılar həmin ədəbiyyatlardan istifadə etmişdir. Mən qeyd edeyim ki, bu layihənin həyata keçirilməsi bizim rayonumuzda bir kitabxanaçı kimi mən deyərdim ki, böyük bir deməli, əhəmiyyət kəsb edir. Niyə ki, ondan ibarət olur ki, bu layihənin həyata keçirilməsi böyük əhəmiyyət ona görə kəsb edir ki, oxucular bəzi elə ədəbiyyat var ki, onları əldə edə bilmirlər. Kitabxanalardan həmin ədəbiyyatı tapa bilmirlər və bunun üçün də çox böyük çətinliklərlə üzləşirlər. O nöqtəyə nəzərdən bu layihə çərçivəsində oxucular tərəfindən, oxuculara nümayiş etdirilən, sərgilənən ədəbiyyat istənilən oxucu elə bil ki, qismən də olsa, həmin kitab sərgilərində, sərgilənən ədəbiyyatlardan özləri üçün istifadə edə bilirlər. Bax, bu istiqamətdən də həmin bu layihənin həyata keçirilməsi böyük əhəmiyyətdir. Mən deyərdim ki, həqiqətən bu layihəni dəstəkləyirəm. Mən və mənim ətrafımda birləşən kitabxana işçiləri, həqiqətən də bu kimi tədbirlərin keçirilməsinin böyük əhəmiyyəti var. Qeyd edeyim ki, bilirsiniz ki, bugünkü gündə cəmiyyətdə mütahalə qlobal bir problemdir. Həmin bu problemin aradan qaldırılması üçün biz kitabxanaçı mütəxəssislər deməli, həmkarlarımızla birgə mütahaliyyənin cəmiyyətdə qlobal problem olduğu halda həmin bu problemin aradan qaldırılması istiqamətində əməl işlər görürük. Mənə verdiyi statistik məlumata görə, istər Aleksiyevka nümayəndəliyində, istər Vladimirka nümayəndəliyində və istərsə də Güləzi, Yeni Güləzi qəsəbəsində. Həmin layihə çərçivəsində mən qeyd edeyim ki, həm oxucular istərindən kitab sərgiləri. Mən bir sözlə onu deyərdim ki, kitabxanalara oxucuların cəlb edilməsi istiqamətində çox böyük əhəmiyyət keçirilir. Nümayəndələr arasında deməli, həyata keçirilir və bu kimi tədbirlərin bundan sonra da keçirilməsini arzu edirəm. Çünki bayaq da qeyd edirdim cəmiyyət.
Bugün sizinlə növbəti təqdimatımıza həyata keçirdik. Bu kitab təqdimatlarını artıq bir neçə yerdə davam etdirmişdik. Bugün danışacağımız, haqqında danışacağımız müəllif və haqqında danışacağımız əsər dünya ədəbiyyatının şedevrlərindən biridir. Müəllif özü, müəllifin həyatı bəlkə əsərlərindən çox da maraqlıdır. Müəllifin hələ doğulmamışdan başına gələnlər, doğulandan sonra çəkdiyi ağrılar, acılar, əziyyətlər bu əsərlərindən qat-qat maraqlıdır. Haqqında danışacağımız şəxs bizim Azərbaycanda Jack London adıyla tanıdığımız John Griffith Cheney. John Griffith Cheney 12 Yanvar 1876-cı ildə doğulur, 22 Noyabr 1906-cı ilə qədər həyat sürür. Onun həyatında maraqlı olan nədir? John Griffith Cheney'nin atası Cami adında bir profesör idi. Və bu profesör Amerika'ya gəlir. Amerika'da Flora adında bir qızla tanış olur. Belə deyək, romantik gənclik sevdasına düşürlər, ailə həyatı qurmadan bunların bir övladları dünyaya gəlməli olur. Hansı ki, bu alimçani özünü ailə yükü altına salmaq istəmirdi, övlad yükü altına salmaq istəmirdi. Buna görə Floran qarşısına tələb qoyur ki, mütləq uşaq abort edilməlidir. Və bu hal artıq gələcəyin Jack London üçün bir faciə idi. Buna anası dözmür, bilmiyor artıq atası gedəcək, uşağı necə böyüləcək və anası gedir damarlarını kəsir. Ana bətnindəyikən uşağın ölüm fərmanı verilir. Hələ doğulmamış ölüm fərmanı verilir Jack London üçün. Həkimlərin çox ciddi səyi nəticəsində anasını həyata qaytarma mümkün olur və müəyyən zamandan sonra bu uşaq John Griffith dünyaya gəlir. John Griffith doğulduqdan sonra o anası növbət dəfə evlənir. John London adında bir şəxs deyilənir. Müəyyən qədər bizdə Mirza Fətəli Axundun həyatına oxşuyur. Axundun necə ki, özünə götürür təxəllüsü atalığının adına götürmüşdür. John London adında Jack London sonradan özünə götürür. Öz atalığının təxəllüsünü özünə götürür. Xatırladım ki, Jack London əvvəl öz atasına məktub yazır. Caniyə məktub yazır. Cani isə ona cavab göndərir ki, mənim övladım olması qeyri-mümkündür. Və ona görə də mənim sən adında oğlum ola bilməz. Atası rəsmən imtina edəcək Jack London'dan. Bunun üzərində Jack London atalığının soyadını özünə götürür. Hatırlam John London, Jack London uşaq vaxtı çəkdiyi əzab əziyyəti ona unutdurur. Ona əsl ata qayrısı ilə, ata nəvazı ilə yanaşır, ata nəvazı ilə onu böyüdür. Jack London Amerikada baş vermiş qızıl qızdırmasına yoluxmuş Amerikanlardan biri idi. Özü də qızıl axtaranların sırasında gedirdi Alyaskaya, orada qızıl axtarmaqla məşğul idi. Xüsusən Alyaskada idi onların qızıl axtarma işləri. Amma maraqlı bir fakt var, Türkiyədə açılan dükkanların, məhdələrdə açılan kiçik dükkanların 80%-i bir ay sonra müftis edərək bağlanır. Qızıl axtaranların da 80-90%-i oradan əlboş qayıtmağa məcbur idi. Jack London da əlboş qayıdanlardan biri idi. Amma əsl xəzinəni o tapmışdı. Düzdür, qızıl xəzinəsini tapmamışdı. Amma orada gördükləri, Alyaskada qızıl axtaranların həyatından gördükləri onun üçün əsl xəzinə idi. Və bu xəzinəni sonradan gəlib o pula da çevirə bilmişdi. Yaponiya sahillərində Tayfun o çirkin yazmışdı. Bundan sonra isə ona dünya şöhrət gətirəcək şimal hekayələri toplusun yaratmışdı. Hər dövrün özünün müəyyən bir ədəbi mühiti olur ki, o dünya ədəbiyyatına hakimiyyəti əlinə alır. Biz qədim dövr ədəbiyyatına nəzər salsaq, əsasən şərq ədəbiyyatını görürük. Şərq poeziyası dünya ədəbiyyatına hakim mövqeyi olur. Çünki şərq ədəbiyyatı, şərq qəzəlləri, poemaları o dövr üçün mükəmməlidir. Bugünkü dövrümüz üçün Latin Amerikası ədəbiyyatı müasir dövr dünya ədəbiyyatına hakimiyyəti tam şəkildə əlinə alabilir. Latin Amerikası ədəbiyyatı. 19-20-ci əsr ədəbiyyatında isə Amerikan ədəbiyyatı bu hakimiyyətlərini ala bilmişdi. Zelinger'in yazılığında, Jack London'un yazılığında, Drazi'nin yazılığında bu ədəbiyyat, bu hakimiyyəti Amerikan ədəbiyyatı öz əlində saxlamışdı. Bunlardan hansı ki, Ernest Hemingway də bu sıraya daxil idi. Jack London yazdığı şimal hekayələri bir parklaş oldu ədəbiyyatda. Çünki real həyatı əks elətdirirdi və faciələri əks elətdirirdi. Jack London adı səhvlən kimi adlı insanın yadına ya it, ya canavar düşür. Çünki
Bütün eserlerinin demin olarak 90 eserlerinin kahramanları itler veya canavarlardı. Olanla insanların münasebeti, olan öz hayatları, bir canavarın bir insan obrazında yaratabilmesi, Aldış, olumsuz yer, yergin çepeğinde mahsus var. Aldış eserinde bir canavarı necə insan duygularıyla təsvir edir, insan kimi təsvir edə bilir Jack London. Və bu obraz görən kimi de insanın yanına ilk növbədə Jack London düşür. Jack London əsərlərinin əsas ideyası bu idi ki, dünyanın bütün canlıları iki yerə bölünürlər. Yiyənlər və yeyilənlər. Qanun isə belə deyirdi. Ye, yeməsən sənin özünü yiyəcəklər. İnsanlar da, canlılar da iki yerdədirlər. Biri yiyirsə, o biri yiyilir. Ona görə zəif olmaq yox, mütləq güclü olmaq lazım ki, həyatda mübarizə aparıb qalib gələ biləsən. Qısaca həyat təşkil haqqında danışacağım sizə. Saydan keçərkən, əsərin qəhrəmanını belə deyir. İkinci obraz olan dostu çayın içində qoyur və gedir. Hansı ki, əsərin qəhrəmanı ayağı daşa ilişir, oradan keçə bilmir. Dostu bunu burada qoyur, çətin vəziyyətdə geriyə baxmadan çıxıb gedir. Bir neçə gündən sonra görəcəkdir ki, dostu artıq canavar tərəfindən parçalanmışdı. Mədəsərinin qəhrəmanı gedir ağır vəziyyətdə, çox pis vəziyyətdə, sürünə-sürünə, ölə-ölə, taqətsiz bir şəkildə irəliyir. Ən böyük təhlükə isə odur ki, onun arxasında bir canavar gəlir. Taqətsiz, zəif, az, xəstədir. Maraqlı bir vəziyyət sürünür. Önündə insan, arxada canavar. İnsan gözlük ki, canavar artıq can versin və canını bundan tutarsın. Canavar gözlük ki, insan artıq can versin, gedim onu parçalayayım, nəsə edeyim. Qəhrəman özü danışır, qəhrəman dilindən verilir parçalar və canavarın isti nəfəsini hiss edirdim. Bir də onu hiss edəlim ki, boğazından içəriyə doğru isti maya axır. Canavar onu dişləmək istəyəndə, canavar onu parçalamaq istəyəndə insan canavarın boğazından dişləyir. Və bəncə ağzının bir çəngə tük gəlir. O tükü tüklür və canavarın qanı onun boğazından içəri doğru atmağa başlayır. İnsan canavarı parçalayır. Bu əsər həyat eşqinin əsr simvoludur. Canavarla mübarizə aparıb ona qalib gəlir, sonra o vəziyyətdən çıxa bilir. Hansı ki, sonradan dənizlər onu gəlib tapıblar, orada xilas edirlər, həyatı xilas olur. Qısa əsəri danışarkən, Əlkədə həyat eşqini verə bilmirik. Amma əsər oxuyarkən o həyat eşqini almaq mümkündür. Təkcə bu əsərindən yox. Öləcək olmanın digər əsərlərindən də. Tongal əsərindən də, Meksikalısından da, Aldışından da, Əcdadların sarayından da və s. digər əsərlərindən də hansı birini olsa biz o enerjini, biz o optimizmi, biz o həyat eşqini götürə bilirik. Amma çox təəssüflə qeyd olunmaq bir məqam var ki, çoxlarına yaşama sevinci vermiş bu əsər öz müəllimin həyatı xilas edə bilmədi. Əsərin həyatının sonunda Jack London özünü öldürür. Bu qədər insana həyat eşqi verən, bu qədər insana həyat zövqü verən insan özü həyatdan zövq ala bilmədi. Həyatın çətinliklərini, öz müəllimi özünü öldürür. Bu fakt da əslində tam doğru, tam həqiqidimi bilmirik. Sadəcə ən uyğun fakt olunandır ki, Martin Eden əgər özünü öldürmüşdürsə, deməli, Jack London da özünü öldürmüşdür. Bu qədər. Kimisə sualı varsa, sənlə bağlı müzakirə edəmək istəyirsə, burada bilər. Mən bir də sualım yoxdur. Deməli, orada o həyat heç kəsəmimiz gördük ki, Azizim bizim o vermiş olduğumuz ənənəvi mövzular deyil, yəni sevgi, vətən, dostluq. Maraqlıdır, o şimal hekayələrinin daxilində, o bizim hekayələrində də belə təbiyyətin ekstrem cəhətləri, ilk canavar xüsusiyyətləri kimi, yoxsa onlar bir qədər fərqli bir mövzu baxımından? Əslində, Qarab, çox gözəl sualdır. Və mən onu qeyd etmək istəyirəm ki, mütləq oxumaq lazımdır. Biri birindən daha güclü əsərlərdir. Əgər həyat eşqin əsərini oxuyub, biz bunu deyirsə ki, bu hekayəsinin zirvəsidir. Tonqal oxuyarkən deyirik ki, yox, məncə Tonqal zirvədir, həyat eşqi ikincidir. Ağdış oxuyarkən deyirik ki, Ağdış birincidir, Tonqal ikincidir, həyat eşqi üçüncüdür. Hansın sonuncu oxuyursa o əsəri biz zirvə kimi qəbul edirik özümüz üçün. Həyat, o ki, qaldı o ekstrem vəziyyət, ekstremal vəziyyət, canavar filan, Jack London'ı canavarsız təsəvvür edəmək olmur ümumiyyətlə. Bütün əsərlər bunlandır. O Alyaskanın şaxtasının soyuğunu, 50 dərəcə şaxtanın içində necə sağ qalmaq olarsa, necə yaşamaq olarsa bunları bütün əsərlərini təsvir edir.
Başka sual olan var? Çok sağ olun. Çok sağ olun dikkat bize göre.